Yevlaxda ağır yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Yevlax Şəki yolunun Xanabad kəndindən keçən hissəsində qeydə alınıb. Pikap markalı maşınla VAZ-2106 markalı avtomobil toqquşub. Nəticədə VAZ-da olan Şəki şəhər sakini 1957-ci il təvəllüdlü Məmməd Kərimov Mövsüm Əlioğlu ölüb. Xəsarət alanlar isə Şəki şəhəri Böyük Dəhnə kənd sakinləri 1992-ci il təvəllüdlü Allahverdiyev Orxan Novfəlioğlu, 1986-cı il təvəllüdlü Məmməd Kərimov Əli Mövsümoğlu, 1988-ci il təvəllüdlü Pirməmmədov Tural Namiqoğlu və 1991-ci il təvəllüdlü Məmməd Kərimov Mahal Mövsümoğludur. Ölən və xəsarət alanların hamısı VAZ-2106 markalı avtomobildə olub. Faktla bağlı araşdırma aparılır. Yevlax rayonunda baş verən yol qəzasında ölən və yaralananlar tanınmış xanəndələrin qohumlarıdır. Qəzada ölən 1957-ci il təvəllüdlü Mövsüm Məmməd Kərimov xalq artisti Gülyaz və Gülyanaq Məmmədovaların bacısının həyat yoldaşıdır. Məlumata görə hadisə zamanı yaralanan Əli və Mahal Məmməd Kərimovlar Mövsüm Məmməd Kərimovun övladlarıdır. Daha əvvəllər həkim kimi çalışan Mövsüm Məmməd Kərimov Avromet şirkətinin Mingəçevir filialının müdiri vəzifəsində işləyib. Gülyaz Məmmədova reporta məlumatı təsdiqləyib, lakin o, hadisə barədə daha ətraflı məlumatı olmadığından açıqlama vermək istəmədiyini bildirib. Qeyd edək ki, hadisə bu gün Yevlax rayonunun Xanabad kəndində qeydə alınıb. Belə ki, VAZ-2106 və pikap markalı avtomobillər toqquşub. Qəza zamanı ağır bədən xəsarətləri alan Şəki şəhər sakini 1957-ci il təvəllüdlü Məmməd Kərimov Mövsüm Əlioğlu hadisə yerində ölüb. Xəsarət alanlar isə Şəki rayon Böyük Dəhnə kənd sakini Allahverdiyev Orxan Novfəlioğlu, Məmməd Kərimov Əli Mövsümoğlu, Pirməmmədov Turan Namiqoğlu və Məmməd Kərimov Mahal Mövsümoğludur. Ölən və xəsarət alanların hamısı VAZ-2106 markalı avtomobildə olub.